Növbəti dərsimizdə hər birinizi yenidən xoş gördük dəyərlilər dostlar. 2-ci sinif riyazət dərslərinə davam edirik. Bölməminsin sonuncu səhifəsi ilə qarşınızdayıq. Dərsimizin 117-ci səhifəsindəki özünü qiymətləndirmə mövzusuna aid olan tapşırıqları bu gün işləyəcəyik. Qısaça özət keçəcəm çünki bildiyimiz mövzulardır. 1-ci tapşırıqda deyilir: "Yoxlayın". Hesablayın və cavablarınızı vurma əməlinin köməyi ilə yoxlayın. 20 böl 2 bölmə məlliy cədvəlindən istifadə edərək yaza bilərsiz, 10-a bərabərdir. Yazırıq 20 böl 2 = 10. Vurma əməlinin köməyi ilə bu misalı 10 vur 2 şəklində yoxlayıb nəticənin 20 olduğunu olduğundan əmin olana qədər misalları bu şəkildə bölmələri vurma ilə yoxlayaraq Davam edirik. İkinci tapşırığa keç çıxıram. Birinci tapşırıqda zaman itirməyəcəm. Qutuda 15 südlü, bundan 3 dəfə az qozlu şokolad var. Qutuda neçə qozlu şokolad? Dəfə az deyir əziz dostlar. 15 böl 3 misalından istifadə edirik və tapırıq ki, qutuda 5 ədəd qozlu şokolad var. Bu birincisi idi. Qutuda 4 meyvəli, bundan 3 dəfə çox südlü şokolad var idi. Qutuda 4 dənə meyvəli, bundan 3 dəfə Çox deyir, vurma əməlinə istifadə edirik. 12 südlü şokoladın olduğunu tapmış olacağıq. Südlü şokoladı tapdıq 12 dənə. Bu ikinci hissəsi idi. İkinci məsələnin ikinci hissəsi idi. Tapdıq ki 12 dənə südlü şokolad var. 12 südlü şokoladımız 4 dənə meyvəli şokoladımız varsa, qutuda cəmi neçə şokolad var? Cəm deyəndə isə topluyuruq. Südlü şokoladların üzərinə meyvəli şokoladların sayını dəyərlə, dostlar. Gəlirik, nəticə 16-ya bərabər. O da tapmış oluruq ki, qutuda cəmi 16 dənə şokolad var. 3-cü tapşırığa keçid alırıq. Fəridin 20 markası var. O özü və 3 dost arasında markaları bərabər bölmək istəyir özü və 3 dostu. Deməli, cəmi 4 nəfər edir, dəyərli dostlar. Fəridi, Fərid hər dostuna neçə marka verməlidir? Məsələnin şərtini elə dəyişin ki, 4 * 5 hasilin hesablamalarına uyğun gəlsin. Məsələni bu şəkildə həll edirik. 20 dənə markamız var. Biri Fəridin özü olmaqla, 3 dənəsi də Fəridin dostu olmaqla, toplam 4 nəfərin arasında bu şokoladlar bölünməlidir. 20 böl / 4 misalından istifadə edirik və tapırıq ki, daha doğrusu markalar tapırıq ki, 5 marka Edir. Deməli, Fərid hər nəfərə özü və 3 dənə dostunun hər birinə 5 marka vermiş olur. 3 dostu var və özü qarışıq dostlarının hər birinə gördüyünüz kimi 5 marka vermiş olur. Fərid hər dostuna neçə marka verdi? Hər dostuna ayrı-ayrılıqda 5 marka verdi. Sualı tapırıq. Daha sonra deyir ki, məsələnin şərtini elə dəyişin ki, məsələ 4 x 5 e, hasilinin hesablamalarına uyğun gəlsin. Belə deyək. Fərid və dostları 4 nəfər. Hər birində 5 dənə marka var. Fərid və 3 dostunun hər birində 5 ədəd marka var. Onların birlikdə neçə markası var? Bu zaman 4 vur 5 misalından istifadə edib nəticənin 20 olduğunu tapacağıq, dəyərli dostlar. Keçirik 4-cü misala. Çox asan misaldır. Cərgələrin sayını sütunların sayına vuraraq, sütunların sayını cərgələrin sayına vuraraq misalı bu şəkildə həll edəcək. Баха. Bizim 4 dənə cərgəmiz var. Bu zaman 4 yazırıq. Hər cərgədə 4 dənə dairəmiz var. Vurma əməlinə istifadə edirik, 4 edir. 4 * 4 = 16. Yuxarıdan aşağıya gələk. 4 dənə sütunumuz var yenə. Hər sütunda 4 dənə dairəmiz var. Yenə 4 * 4 misalını yazmalıyıq. Ehtiyac bilmirəm, amma yenə də izahatmək üçün yazım sizə. Daha sonra bölmə əməlinə istifadə edirik. 16 / 4 = 4 edir. 16-nı 4-ə böləndə 4 edir. 16 bu 4-ə də böləndə bu birisi 4 aldı idi. Onu da yazmağa ehtiyac yoxdur. A variantı sadədir. B variantını mən izah etməyə çalışım sizə. Deməli, B variantında gördüyünüz kimi 5 dənə sətirimiz var. Hər sətirdə 3 dənə dairəmiz var. 5 x 3 bərabərdir 15. 3 dənə sütunumuz var. Hər birində 5 dənə dairə var. 1 2 3 4 5. 3 x 5 bərabər 15 şəklində yazırıq. Bölmə əməlinin köməyi ilə 15 bölü 3 bərabərdir. 15 bölü 3 bərabər 5. 15 bölü 5 bərabər 3 şəklində yazacaq. 15 bölü 5 bərabər 3 şəklində. C variantını siz özünüz yazmağınız daha məqsədə uyğundur, dəyərli dostlar. Keçirik 5-ci tapşırıq. A deyir ki, 5-ci tapşırıqda cümlələrdə nöklə, nöqtələrin yerinə uyğun gələn sözləri yaz. 4 + 4 + 4 + 4, 4 əməlinin vurma əvəli ilə əvəz etmək olar. Bəli, vurma əməli ilə. 4 vur 4, 4 şəklində yazmaq olar yəni. 5 vur 10 misalında 5 vur 10 nə bərabər olmuş olacaq? Təbii ki, hasil 50-yə bərabər olmuş olacaq. Hasil 50-yə bərabərdir. 50 böl 5 misalında Hansı əlliyə bərabərdir? Təbii ki, bölünən əlliyə bərabərdir. Bölünən əlliyə bərabərdir. 16 - 4 - 4 - 4 - 4 = 0 yazılışını bölmə əməli ilə əvəz etmək olar. 16 1 2 3 4 16 böl 4 şəklində yaza bilərik, dəyərlilər dostlar. Bu günlük bu qədər əzizlərim. Dərsliyimizin 117-ci səhifəsini də ə yekunlaşdırmış olduq. Növbəti dərsimizdə inşallah yeni bir bölmə ilə tanış olacağıq. Biz yeni bir mövzu ilə tanış olacağıq. Bölməyimiz təbii ki təqdimə aid olacaq. Növbəti bölməmizdə də bizimlə bərabər olmaq istəyirsinizsə kanalımıza abunə olmağı unutmursunuz, dəyərlilər dostlar. Və bildirişlər düyməsini açıq saxlamağı da həmçinin. Bu günlük bu qədər. Növbəti dərslə inşallah görüşmək diləy ilə. E, Yekunlaştırmamış bir qeydə keçim. Tapşırığımızın 4-cü məsələ e, bəndində 16 gördüyünüz kimi 4 8 12 16 16 böl 16 şəklində də yaza bilərik. Beləliklə bu günlük bu qədər, dəyərli dostlar, növbəti dərsimizdə görüşmək diləy ilə. Allah amanında. على